1918-20-ci illərdə, yəni aprelə qədər, Azərbaycan dilində nəşr o mətbuat orqanlarının siyahısı 60 adlandı. Qəzet, jurnal 60 adlandı. Rus dilində siyahı, bilə bax, yazmışlar, rus dilində 53 adda qəzet, jurnal çıxıb, rus dilində, Cumhuriyyət o 2-4 ayda. Deməli, erməni dilində 17 qəzet, jurnal çıxıb. 17, 17, 53, 60, 130 adda qəzet, jurnal çıxıb, bülletin çıxıb. Özdə neçə dildə? Bu siyahı var. Azərbaycan dilində, rus dilində, erməni. Sonra hələ ayrı şey də var. Məsələn, rus dilində olanlar siyahı da alman dilində var. Kafkazes Wochenblatt alman dilində qəzet çıxıb. Farsça qəzet çıxıb. Burada, Bakıda? Bakıda, bəli. Palyaq dilində qəzet çıxıb. Xalq hökuməti dövründə istiqlal 9-20-ci ildir. Və yaşlar yurdu 1909-da çıxıb. Bəli, Rüstəm Bəyli, Rus içində. Əvvəl burada ayrı-ayrı qəzet. Xüsusilə 5-ci növrədən sonra, Bakıya gələndən sonra. Bunun birinin redaktoru Ceyhundur, ikincisinin redaktoru. Və Şəhid Bəli Rüstəm Bəyli məqaləsini Dumatsa. Bu, qəzetin 2-ci növrəsində, 1918-ci il, sentyabrın 19-unda, Rusca, para, adumatsa, daşnaqlar haqqında. 100 illərlə lazım olan şeylər var. Hər ayda ən az gərək bir... Başlayırıq. Azərbaycan Xalq Cümhuriyyətinin söz, fikir və mətbuat azadlığına münasibəti. Parlamenti 17 ay fəaliyyət göstərib. Dekabrın 7-sindən. Şuna da parlament. Amma o, məclisə məbusan deyil. Deməli, bu müddətdə 270-ə yaxın qanun layihəsi təqdim olunur parlamana. Kim təqdim edirdi? Hükumət təqdim edirdi. Fraksiyalar, 11 fraksiya vardı, bunlar təqdim edirdi. Deputatların ixtiyarı vardı, qanun layihəsi təqdim etsin. Qanun layihələrinə baxan xüsusi komissiya vardı. O komissiya parlament fraksiyalarının hamısından adam daxil olurdu. Orada baxırdılar, məsləhət görürdülər ki, bu qanun layihəsi parlamentin ümumi iclasında müzakirəyə qoyulub qəbul oluna bilər. Müzakirədən sonra. Əgər qəbul eləsə, olunur. O 270-də 130-unu qəbul eləmişdilər. Onun içərisində mətbuat nizamnaməsi haqqında parlamentin qəbul etdiyi qərar var. 1919-cu ilin deməli, oktyabrın 23-dən oktyabrın 30-una qədər parlamentin 4 iclasında mətbuat nizamnaməsi müzakirə olunub. Bunu təqdim eləməli idi əvvəl. Aprelin əvvəlində qərar vardı ki, belə bir nizamnamə hazırlansın. Tapşırmışlar Ədliyyə Nazirliyinə. Ədliyyə Nazirliyi hazırlayınca Daxili İşlər Nazirliyi Mətbuat Nizamnaməsi qanunu hazırladı, ustavı, təqdim elədi komissiyaya, hükumətə. Hükumət də verdi komissiyaya. Dedilər, bu hazırdır da, Ədliyyə Nazirliyinə ehtiyac yoxdur, Daxili İşlər Nazirliyinin verdiyi məqbuldur. Qoydular parlamentə, oktyabrın 23-də ilk dəfə parlamentdə bu qanun layihəsi haqqında əvvəlcə komissiyada baxdı, komissiya məsləhət gördü. Şəhvi bəy Rüstəm Bəyli məruz edir, Məhəmməd Əmin yox. Şəhvi bəy Rüstəm Bəyli, 26 yaşında cavan oğlan mətbuat nizamnaməsini. İndi maraqlı bir şey var ki, bu stenoqrafi hesabatlar ki var. Məsələn, 7-ci iclas, 23 oktyabr 19-cu il. Burada
Əlinin və başqalarının çıxışları yoxdur. Nə var? Deməli, 6 nəfər Türkçə yazan stenoqrafist vardı. Bəli. 4 nəfər Rusça. Əhməd Ağa Ağamalıoğlu, Hüseyin bəy Axidicanov, İbrahim Əbülov mübadilə əfkar etdilər. Rəisi Vükələ Nəzib bəy Yusuf bəyli məlumat verir. Əl-Heydər Qarayev, Pepinov Əhməd Kövdət mübadilə əfkar etdilər. Vaxt gec olduğundan layihənin müzakirəsinin gələcək iclasa təxir edilməsi təklifi qəbul edildi. Azərbaycan qəzetinin, Azərbaycan qəzetinin 1919-cu 309-cu nömrəsində Şahin bəy Rüstəm bəylinin məruzəsinin xülasəsi var. Azərbaycan qəzetində Məclis-i Məbusan, Azərbaycan Məclis-i Məbusanında hesabatlar ki var. Əz bir azərbaycanlının ixtiyarı var ki, məmləkətdə qəzetə çıxartsın, qəzet çıxartsın və mətbəyə açsın, kitab nəşr etsin. Bu kimi işlər üçün heç bir yerdən izin və icazə almaq lazım deyildir. Lazım deyildir. İkinci, mətbuat təb və nəşr olunandan sonra qanundan kənar sui istemallar varsa, qanun üzrə məhkəmə baxacaqdır bu işə. Qeyri kəslərin, yəni administrasiyaların ixtiyarı yoxdur ki, məhkəmədən kənarı qəzetə yazanı cəzalandırsınlar və yaxud da qəzeti bağlasınlar. Bu geniş müzakirə olunub, özdə bu qanunun əleyhinə çıxanlar, hümmətçi bəyşeviklər, Əleydər Qarayev, Əbilov, Səməd Ağamalıoğlu, ikinci sosialistlər, Əhməd Cövdət Pepinov və Şeyxülislamov, başqa sosialistlər, o bloq çıxır. İttihadçılar əleyhinə çıxıblar. Məhəmməd Əmin Rəsulzadənin 3-4 dəfə çıxışı var. Deyir, qardaş, mətbuat azadlığı ilə anarxiya azadlığını qarışdırmayın. Anarxiya azadlıq deyil. Anarxiya ilə azadlıq arasında bir sərhəd var. Yəni, həddindən artıq azadlığı anarxiya kimi başa düşmək olmaz. Azadlıq özü özünü anarxiyadan qorumaq üçün qanuna ehtiyacı var. Kroatiya heç bir maniyəyə rast gəlməyən fikirlərin, məlumatların, rəylərin və düşüncələrin axınına söykənən vətəndaşların elərisi əsasında çiçəklənir. Bəs kütləvi informasiya vasitələri və başqa təşkilatlar söz azadlığından sui istifadə edərək, çoxlarının fikrinə görə deyilən sözün qondarma, ziddiyyətli, məsuliyyətsiz və ya sadəcə olaraq ürək bulandırıcı olduğu haqqında şayələr yaydığı hallarda hökumət nə etməlidir? Yazıq, ümumiyyətlə, bu sualın cavabı yoxdur. Sadəcə olaraq belə məsələlər haqqında fikir eləmək hökumətin işi deyil. Əsasən, söz azadlığı qayğısı söz azadlığından geniş anlayışdır. Görünsə də demokratiya bir sıra hallarda söz azadlığı naminə, söz azadlığına təsir göstərən qeyri-demokratik siyasəti özləri müdafiə edən fərdlərin və qrupların hüquqlarını qorumalıdır. Demokratik cəmiyyətdə vətəndaşlar bu hüququ belə bir əqidəyə görə müdafiə edirlər ki, sözü və kişinin ayrılığını boğmaqdansa, daha böyük bir həqiqətlərə və daha müdrik ictimai fəaliyyətə aparıb çıxara bilər. Bundan əlavə söz azadlığı müdafiəçisi təsdiq edir ki, bunun üçün təhqiramiz hesab etdiyi fikrin ifadəsinə ehtiyac yoxdur. Azadlığı adamların bir yerə toplanması və sakit şəkildə hökumətin onların şikayətlərini eşitməsi tələbi ilə bağlı hüquqdur. Mətbuat azadlığıdır, heç bir icazə olmadan eləmədən. Yəni, bunu düzəldə 1911-ci ildə İranda ki, Tehranda, İranın o qəlisən baş redaktoru idi. İranlılarda ki, mətbuat hələ Avropa tipli mətbuat yox idi. Mətbuat orqanları yazırdı ki, burada çıxan qəzetlər bu vaxta qədər.
Məddaxlıqdan başqa ayrı sənədləri yoxdur. Yəni, hakimiyyətdə olanları tərifləməndən başqa ayrı işləri yoxdur. Bu mətbuat, ona görə cəmiyyətin, ictimai fikrin, o yerdəki fikir müxtəlifliyi yoxdur, fikirlərin toqquşması yoxdur, orada inkişaf yoxdur. Mətbuat bir müəllim vəzifəsini yerinə yetirir. O, xalqın tərbiyəçisidir. Onun mənəviyyatdan uzaq ola bilməz. O, təmiz, saf olmalı, əxlaqdan kənara çıxmamalıdır. Kənara çıxsa, öz mənafiyi və məqsədinə xidmət edə bilməz. Aşağı səviyyəli yazı, söyüş, abırı aparan yazı, fitnə-fəsad törədən yazılar, bax, bu üç əxlaqdan kənar çıxışlar mətbuatı hörmətdən salar, əxlaqdan məhrum edər. Mətbuatın əsarəti zəhmətkeşlərin və zülm altında əzilənlərin səsinin boğulması, onların dərdlərinin xalqa çatmasına mane olmaqdır. Bu da əksəriyyətin istədiklərinin qarşısını almaqdır. Siyasi baxışdan əlavə, bir əxlaqi heysiyyət də vardır. Mətbuatın əsarəti əxlaq pozğunluğu törədir. Əxlaq gözəlliyi və yaxşı xüsusiyyətləri aradan çıxarır. Yalan danışmağı, oğurluğu, ərik və casusluğu yayır. Ədəbi və qələm pozğunluğu meydana çıxarır. Bunun nəticəsində bir dəstə yazar ortaya çıxır ki, onlar öz şərəf, fikir və əqidələrini saxta rütbə qazanmaq üçün nəcis qiymətlə satmağa hazır olurlar. Zülmü və sistemi müdafiə edirlər. Bikərə milləti avara və səcərdən qoyurlar. Bu da bir sıra qələm fahişələrinin cəmiyyət içinə girməsinə səbəb olur. Keçmişdə necə ki, demişdik, əxlaqsız qadınlar kimi bəzi jurnalistlər də namuslarını satır, paş əməllərini murdarlayır, vicdan və namuslarını, abırlarını həyasızlıq bazarına çıxarıb, çərəfin ucunu əldən verirlər.